Azərbaycanlıların Rusiya bazarlarına çıxardığı pomidorlar satışa yararsız vəziyyətdə mənzil başına çatıb. Şikayətçinin bildirdiyinə görə, Azərbaycan tərəfdə gömrükdə 17 gün saxlanılıblar. Bunun da nəticəsində məhsul sahiblərinə külli miqdarda ziyan dəyib. Görün, zahmatın başına nə oynatır. 17 günə gəlib tamojuna maşın burada çıxıbdı, Sankt-Peterburqa. Bu da bizim hökumətin zahmata İlədiyi yaxşılıqlar. Bax, bu dərəcələr. Qoy görüm, hələ maşın içində də baxım. Görüm, nə göndərdi. Buna baxın. Baxın, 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 baxın. Baxın, bu hökumətimizin, dövlətimizin gör, nə günə qovdu milləti. Yazıq əziyyətlə, min əziyyətlə başa gələn pomidorların gününə baxın. Sankt-Peterburqa gəldi, çıxdı büyük. Ayın 12-si noyabr, iyun, bizə başımızı itirmişik, iyun. Baxın, baxın görün nə gündədir. Başqa dövlətlərdə yardım edirlər zahmat üçün, zahmat işləsin, iş yeri olsun. Min əziyyətlə becərilən pomidorların gününə baxın. Hamısı bir dənə. Zahar yola yola gelip ki. Salama salama dur çık. Hamısı. Maşından çıkan pomidorda. Milleti gününe güne bu. 17 güne, 16 güne, 18 güne el olur. Pomidor gel Sankt-Peterburqda. Bu taş değil, ağaç değil. Bunun adı ne koyular başım çıkmıyor. Bundan dövlət başçısının xəbəri var mı, yox mu, onu bilmək olmaz. Tam o yüzden duranlar təmiz Azərbaycan xalqını demək olar ki, düşmənizdir. O yüzden millətə zulüm mü vermək olar? Dün nə günü qorxulaşdır?